95-ci ildə atama təklif gəldi. Almanya'da konsert. Mənim atamın böyrəkləri yəni inkişafdan dayanırdı. Şəkər ilə qədər. Bunun müqabilində onu müalicə eləyəcəkdilər bu konsertlərin müqabilində. Görün Allahın işinə baxın ki, artıq oktyabr ayında atam getməli idi konsert verməyə Almanya. Son toyun sentyabrın 1-də ifa elədi Şuvalan kəndində. Səhətində elə bir problem uyandı ki, həkimlər ki, heç ona təyyarə eləmək olmaz. Ata itirmək o qədər çətin idi ki, bizim üçün. Anam işləmir və atam dünyasını dəyişir. Atam dünyasını dəyişəndən sonra rəhmətli anamın ayaqları tutulur. Allah rəhmət eləsin. 20 il anam yataq xəstəsi olur. Bunları danışmaq mənim üçün çox çətin əslində. O 20 ildə ki, mənim yataq xəstəsi olan anama qardaşım baxır. O vaxt mən musiqi məktəbində başladım getməyə. Fikrim ancaq tez öyrənib, pul qazanıb, ailəmi dolandırmaq idi. Ki, evə pul gətirim, dolana bilək. Düzdür, kömək eləyən insanlar var idi. Atamın dostlarından da var idi. Xalamın yoldaşı da kömək eləyirdi. Amma ki, nə qədər olsa insan özü qarlananda daha rahat olur. Ancaq gözləyirdi ki, sabah bizə pul gətirib verəcəklər və yaxud da rüzgün. Çətinlik, kasıbçılıq, borc, xərc. Atam xəstələnəndən sonra bütün əlimizdə olan pulları müalicəsinə sərf elədik. Çox çətin idi, çox.